Bugün 10 may Heydər Əliyevin doğum günündə Hakimiyyət Gül Bayramı adlı təntənəli tədbir təşkil edib. Bu ənənə artıq bir neçə ildir ki, davam edir və hər il bayrama böyük qüvvə və vəsait sərf olunur. Bir neçə gündür paytaxtın park və bağları, küçələri güllərlə bəzədilir. Hər yerdə güllərdən ibarət tablolar, Heydər Əliyevin, İlham Əliyevin, onun ailə üzvlərinin portretləri qoyulub. Heydər Əliyev sarayının qarşısındakı parkda bir həftə ərzində gərgin iş gedib. Bura Gül Bayramının mərkəzi sayılır. Parkda yerli dizaynerlərlə yanaşı Almanya, Hollandiya və Fransa dizaynerlərinin birgə çalışdıqları bildirilir. Bu il təşkilatçılar şəhərin küçələrində gənclərin, musiqiçilərin yürüşlərini, halk gəzintiləri, konsertlər təşkil ediblər. Bakı meri Hacıbala Abutalıbov jurnalistlərə açıqlamasında Gül Bayramında istifadə olunan güllərin sayının milyonu keçdiyini deyib. Onun sözlərinə görə bayramla bağlı Bakıya Hollandiya, İtaliya, Fransa və Almanya'dan müxtəlif növ 116 ton gül gətirilib. Bugün Bakının əksər orta və ali məktəblərdə dərslər yarımçıq dayandırılıb və şagirdlərə, tələbələrə gül bayramına getmək tapşırığı verilib. Bəzi dövlət idarələrində də işçilər məcburi olaraq gül bayramına göndəriliblər. Bununla belə adi şəhər sakinləri də həmin gün istər-istəməz küçələrə çıxır, rəngbərəng güllərdən hazırlanmış mənzərəyə tamaşa edirlər. Bunca böyük vəsait, xərc və əmək bahasına başa gələn bayramın mahiyyəti və mənası isə nə onun təşkilatçılarına, nə də iştirakçılara aydındır.